Şagolloyuna getdim dostlarımla yəni döyüş yoldaşlarımla. Sonsuz paltarımı tapdım. Plaxnasçı qəsvarı düstunu atıldı. Mənimlə mətləbəsinin çox çox olmuşdu dəlavə. Çox ağır idi. Ben orada her şey Sen yerde yarımcık kalmış. Yemekler, çonkalar. Her şey. Çok acılıydı. Adam basmaq istəmir bu torba ayaq. Üzə çılmağa çalışdı torba. Kürəz oldum. Həm sevmirəm ki, torpaq aldı. Fərq yoxdur. Laçın zəngilan qobatdı. Heç bir fərqi yoxdur. Ayət dediyim kimi indi belə də itə şahid deyib üstündən keçir. Amma arxada o qədər sevdiklər olur, anası, bacısı, övladın, bütün sevdiklərinin atıb. Yanında parçalanmış əsgərlər, yoldaş görə-görə steronuna baxmayaraq yedir döyüşür. Ona hər oğul edə bilmir. Bula qəhrəman oldu. Taşmamalı oldu hamısı. Nizvandan qardaşımız. Ürəyimiz <laughs> isə <Yüreğimizi sen. gülüyor> sənin adlı. Qardaşlar öz bir də keçəcək. Mənim bir də var, o da zəngilandaydı. O da zəngilandı. O da şəkil çəkə bilər. Gün bax belə qardaşlarımın. Yox, yox. İnşallah WhatsApp-da səni mərhələ quturunuz. Bu gün Həsənin cəphə xəttində çəkilmiş videolarını, fotolarını izləyəndə açıq-aşkar onun bu cür çəkilişlərə qarşı olduğu hiss olunur. Həsən bunu ailəsinin cəfpədə olmasını bilməməsi ilə əsaslandırır. Vüqar müəllim deyir ki, əslində ümumiyyətlə Həsən şəkil çəktirməyi sevməzdir. <tuh> Ay, onu, mən sənət ocağı. Sənət ocağı. Şəkil çəktirməyi, video çəktirməyi belə sevir. Əfqanistandan gəldi. Am gəlmidi, amma da biraz boylu-xonlu idi. Burada başında da biri gədim görəsən şəxsi səhətlə. Ay işini, işini, işini. Baba, burada, ya, yani, log, bu dərsə andışıyıq başını. çıxartdı babağım. Burdayam lan nəyəsən şəkil çətdim. Video düşməyə dəcəvməzdə. Yəni o qədər olduğum beləlikdə bizə heç səy etməmiş. Qurban o komutan, bu çəkqon komutan. Bu komutanı tanımdı. Qardaşım sən Qardaşlar bir loq qurban sənə. Dözülməsində. Bu baldır sizi qamət. O videoda səl oğl ağlayır, adam da ağlamır. Uğur müəllim deyir ki, ehtiyatlı olsa da o da könüllü olaraq döyüşlərə yollanmaq istəyib, lakin yaşına görə ona bu imkanı yaratmayıblar. Qısmen səhvəbərlik oldu bir fərq. O vəxt yazılmışdı. Dedilər gözdür. Özünə zəng edən dedim gələcəm, Marat. Dedim, sən olacağam, dedim. Gözə görəsən,mirə söz gəldiyi. Deməli, bura işğal altından götürdüyük. Sabatda Ramaldanovun ad günü idi. Bilənlər bilir, ki, onu Beka deyirlər. Fətahan da ona hədiyyəyib Beka tepəsi. Əla. Göyrəsən. Salam, qardaşım, sağ ol. Həsən Laçın rayonu istiqamətində gedən döyüşlərdə bu dünyaya gözünü əbədiyyən yumur. Daha sonralar döyüş yoldaşları hadisənin necə olduğunu, Həsənin son anlarını ailəsi ilə bölüşürlər. 19-cu səhər səhər başlayıb, səhər səhər də bu Radostan istəyib ki, məruzə eləsin o şəhərçi döyüş edib. Radostan özü gətirmək istəndiyində deyib ki, gətirməyin, bir-biri öz oturur, göndərincə olsun. Çatır buldu beləndə buru